Fransa polisi 3 ay davam edən izləmədən sonra ermənilərdən ibarət şəbəkəni zərərsizləşdirib. Frans Blue saytına istinadla xəbərinə görə qanun keşikçiləri Ender və Luara departamentində oğru şəbəkəsinin malları gizlətdiyi yeri müəyyən ediblər. Ambar kimi istifadə edilən yerdən 10 min avro nəqd pul, bir lüks avtomobil, məşhur markalara aid ətirlər, 50 şişədən artıq bahalı içki və 100 kilogramdan çox siqaret aşkar edilərək götürülüb polisin saxladığı 3 nəfər Ermənistan və Gürcüstan vətəndaşları barədə həbs qəti imkan tədbiri seçilib, bir erməni qadın isə polisin nəzarətinə verilməklə sərbəst buraxılıb. Məhkəmə yanvar ayına təyin edilib, gömrük xidməti isə təqsirləndirilən şəxslərə 135 min avro cərimə tətbiq edib.